Salam. Əgər bayram qonaqlıqlarından, gəzintisindən yorulub az da olsa istirahət eləmək istəyirsinizsə, təklif edirik qarşınızdakı bir saat ərzində Star Life-ı izləyin. Bayram həftəsinin ən maraqlı xəbərləri ilə yenə qarşınızdayıq. Hi, Star Life. Bu həftə Star Life-da. Acı bir həqiqət var. Bu mənim həyatımla bağlı. Namik yaxında ata olacaq. İnşallah, inşallah. Saatlarla məni gözlədən, ağladan müğənnilər olur. Bunları unuda bilmirəm. Onlara bir şeylə bırakıb gecəllənmədən ayılsınlar. Tamaşaçılar üçün ailə qurmamışam. Nə bilim, unutdum hər şeyi. Deyir ki, bu musiqi mənim musiqimdir. Necə kövrəlmişəm. Şəxsi həyatımdan danışıram. Sözüm ona. O. Heç kəs o sözü deyə bilməz. Desə dilini kəsərəm. Qətiyyən adımı hallandırmayın. Vacib olan anqırmaq, qışqırmaq deyil. Birdən başına hava gələr bunun. Deyirəm, birdən vergi verirlər uşağın başı. Partlayışlar olacaq. Nəhayət ki, bal aylarını geridə qoyub vətənə, işinin başına qayıdan Namik Qaraçuxurludan bir xoş, bir də pis xəbərimiz var. Gəlin birinci pisi deyim. Deyirlər ki, Namik yenə gedir, nə vaxt qayıdacağı da bəlli deyil. Yaxşı xəbər isə odur ki, Qaraçuxurlu ata olacaq. Bu xoş xəbəri meyxanaçı özü Star Life-a verdi. Namik Qaraçuxurludan şok açıqlama. Acı bir həqiqət var. Namik yaxında ata olacaq. İnşallah, inşallah. Hiç özləmədiyim qədər özləyirəm bu aralar seni. Niyə bilmiyorum amma ben sadəcə sənlə mutluyum. Ailə qurduqdan sonra nəinki efirdən, hətta ölkədən uzaqlaşan Namik Qaraçuxurlu yenidən gündəmdə. Acı bir həqiqət var ki, tez-tez görünəndə, tez-tez efirlərdə olanda həm adiləşir, həm müəyyən lazımsız neqativlərlə rastlaşırsan və o da sənin səhniyə baxışın, efirə baxışını dəyişir. Yox, elə bir şey yoxdur, mən gedə bilmərəm. Bəzən deyirlər ki, krizisdir filan, qazancı yoxdur, ona görə gedərəm, mən bu sənətə qazanca görə gəlməmişəm. Orada, yox, istirahətə getmişdim, vallahi billah, amma ki, o barədə düşündüm qazancla bağlı ki, nə iş qurmaq olar, nə inəmək olar. Çünki, bilirsiniz, özümün elə içimdə həvəs var. Ən azından pul qazanmasam da təcrübə qazanım, nə isə başa düşüm, hansı iş necə qurulur filan. Orada hətta mən Çində olanda fabrikləri gəzdim, ayaqqabı fabrikidir bunun. Altı necə vurulur, üstü necə vurulur, baxmayaraq ki, mənim sahəm deyil. Adam istəyir öyrənsin ki, bilirsiniz, mənim ətrafımda, çevrəmdə biznes adamları çoxdur. Bəzən gedirəm, mən orada işlə danışa bilmirəm. Hamı biznesdən danışır, iş qurmaqdan danışır. Yəni, mən sənət adamların içində sənətdən danışa bilərim və sənət də onları bir də gözəm maraqlı gəlmir. Ona görə biraz təcrübə toplamaq ən azından pis şey deyil. Lakin gələcək üçün yaxşı olsa, biznesdə qurarıq. Namikin toyundan aylar ötsə də, bu evlilik haqda dedikodular bitib tükənmədi. Meyxanaçı da sözünü kameramız vasitəsilə belə dedi. Bilirəm, xəbərim var, inanmırlar, amma bu mənim, necə deyələr, hörmətli tamaşaçılar şəxsi məsələmdir və bu mən tamaşaçılar üçün ailə qurmamışam. Özüm üçün qurmuşam və özümdə də qalsın. O ki, qaldı Namikin sənətə vida deyəcəyi ilə bağlı deyilənlərə, sevilən ulduz şayələrə bir daha son qoydu. Efirdən uzaq düşmək, mən tez-tez görünməyəcəm. İndi hal-hazırda bir mahnım var, həm ona görə onun həvəsinə çıxıram. Hər halda tez-tez görünmək, bilirsiniz necədir? Əslində kanallarımızda da çox verilişlər açılıb, hamısında da gedmək, çatdırmaq olmur. Düşünürəm ki, belə, ayda özümə icazə verərəm. İndi heç, indi 4-5 ayda yoxam artıq, hamıya söz vermişəm və gəlirəm. Ayda 2 dəfə efirə çıxsam, mənə gəl bəstə. 4 dəfə, yox, 2 dəfə bəstə. Namik şəxsi həyatı haqda danışmaq istəməsə də, bu xoş xəbəri Star Life-dan gizli saxlamadı. Hansı xəbəri? Namik tezliklə ata olacaq. İnşallah, inşallah. Allah qismət eləsin, hər şey Allahın əlindədir. Mən özüm bilmədən bir də ayıldım ki, artıq
şəxs həyatımdan danışıram. Mən əslində danışmam lazım idi amma işdə. İnşallah, inşallah, inşallah. Nə deyirik? Namiq Qaraçuxurlu tək hər zaman xoş xəbərlərini paylaşaq. İllərdir heç cür qərarlaşa bilməyən, şou aləmində bir addım irəli, iki addım geri gedən Sevda Sanəliyeva nəhayət ki, bu məkanda öz yerini bəlli etmək qərarına gəlib. Bundan sonra Sevdanı yerindən tərpədə bilənə eşq olsun. Sevda Sanəliyeva ilk dəfə iddialı danışdı. Vacib olan anqırmaq, qışqırmaq deyil. Qulaqsan da saz qulağı tutursan. O mənim yanımda kimdir ki? Maşınımı hansısa layihəyə görə satmaram, evimi heç satmaram. Gedib yalvarırdım ki, mən səhnəyə çıxım da, qoy oxuyum. Orada elə bir oyunlar çıxardı ki. Müğənni sərt mövqeyini göstərdi. Saatlarla məni gözlədən, ağladan müğənnilər olub. Bunları onu da bilmirəm. Heç kəs o sözü deyə bilməz. Desə dilini kəsərəm. Partlayışlar olacaq. Şov biznesdə bir gedib, bir gələnlər görmüşük. Amma üç dəfə gedib gələn yeganə sənətçi Sevda Sanəliyeva oldu. Amma bu dəfəki gəlişi yaman iddialıdır. Çünki onun bugünə kimi heç nə etməyib deyənlərə sözü var. Deyərlər ki, rəqqasiyyəliyi yaxşıydı, nə, belə deyə bilərlər. Amma mahnımla bağlı heç kəs heç nə deyə bilməz. Çünki Sevda deyəndə mahnılar yada düşür. Yanacaqsan yada düşür, dönmək istəmirəm yada düşür, gedə-gedə yada düşür, ağlama yada düşür və onun kimi bir neçə mahnılarım var ki, yada düşür və dillər əzbər olur. Ona görə heç kəs o sözü deyə bilməz. Desə dilini kəsərəm. Bugünə kimi hansı mahnını çıxartmışamsa, radiolarda səslənibsəm, efirlərdə oxumuşamsa, onlar hamısı hitdir. Onlar hamısı hitdir. Bu dəqiqədə YouTube açım, o baxış sayına baxın, yazılara baxın. Elə mahnılarım olub ki, almışam, xətirə görə almışam, istəyiblər ki, oxuyum mahnılarını, oxumuşam, amma özə çıxartmamışam. Ağzına çullu doğuşan yerləşməyən Sevda meydanda qızğın savaşların getdiyi vaxtda elə yeri yerindən oynadacağına əmindi. Özü də eləcə mahnılarıyla. Mahnılarından o qədər çox əminəm ki, o qədər arxayla bilirəm ki, dalbadal, partlayışlar olacaq. Mənim uğurum mahnı seçimlərini düzgün seçməkdədir. Öz səsimə uyğun seçirəm. Vacib olan anqırmaq, qışqırmaq deyil. Anqırmaq, qışqırmaq deyil. Yaxşıdır səs, güclü olsun, yaxşıdır diapazon böyük olsun. Amma hər şey o demək deyil. Geniş səsdə olan müğənnilər də var ki, doğrudan da tutuzdura bilmirlər. Sevilmirlər. Qulağı tutursan, qulaqsan da saz qulağı tutursan. O da yaxşı bir şey deyil. Mən dəfələrlə çəkilmişəm, yəni qaydanda yerimi tutmuşam. Çünki yerim həmişə boş olub, çox iddialı danışıram. Müğənni bir müddət efirə çıxır, bir müddət reklam da eləyir, bacardığını eləyir, bəlkə əlinə gələn evinə qədər satıb pulunu hamısını xərcləyir. O vaxta qədər efirdədir. Amma efirdən kənara çəkiləndən sonra sevilmirsə, yox. Mən elə şey eləyə bilmərəm. Mən öz sənətimə və nə qazanacağıma, qazancıma da güvənən insanam, inanan insanam. Amma bugünümdən sabahıma etibarım yoxdur. Maşınımı hansısa layihəyə görə satmaram, evimi heç satmaram elə şeylərə görə. Amma krizi çəkərəm. Sənin həyatına kimlər daha gəlmədi? Sevdanın belə iddialı və dərdli-dərdli danışması əbəs deyil. Sən demə sevildiyindən əmin olan Sanəliyeva şov-biznes cəngəlliklərində çox təzyiqlərə məruz qalıb. Vuran olmamışam, amma vurulan olmuşam. Bəlkə də ona görə depresiya düşürdü mənə dəfə. Oxumağa getmişəm, məsəl üçün saat 9-da çıxmalıyam. Toy aparan müğənnidir də. Oxuyur, mikrofonu qoymur. Oradan biri gəlir, deyir ki, Sevdan vaxtıdır.
vecin almır, oxuyur. Bu birisi deyir, sevdan vaxtı vecin almır, oxuyur. Musiq içində deyir, sən çal, o birisi müğənnisindən deyir, gəl sən oxu, bu birisindən belə, o birisindən belə. Saatlarla məni gözlədən, ağladan müğənnilər olub. Bir verilişə çıxmışdım, həmin vaxtlarda dayanmırdım. Ən çox sevilən mahnılarım gedirdim. Mən və iki qonaq da var idi. Sözü keçən bir insan idi. Orada elə bir oyunlar çıxartdı ki, mənim getdiyimə görə. Mən orada 5 mahnı oxumalıydım, o 1 mahnı oxumalıydım. O mənim yanımda kimdir ki, 5 mahnı oxuyacaq, mən 1 mahnı oxuyacağım. O ümumiyyətlə mən olan yerdə gəlməməli filan. Çox ağladım həmən günü, çıxdım getdim verilişdən. Qoymurdu ki, veriliş başlasın. Özdə getmirdi, məni göndərmək istirdi. Bunları unuda bilmirəm, bunun kimi bilirsiniz nə qədər olub. Vurulan mövzusunda digər həmkarları kimi ürəklə danışan müğənni vurmağa gələndə dediyinə görə vuran əli yoxdur. Ona söz atım, buna söz atım, elə olmamışım. Mən səninlə işim yoxdur, niyə işim yoxdur? Allahdan qorxduğum üçün. Amma Allahdan qorxmasan, bəlkə mən də pislik eləyə bilən insan olardım. Bəlkə mən də xainlik eləyə bilərdim. Bunu etiraf eləyirəm. Cırmaqlaya-cırmaqlaya mən çalışmışam, nəsə eləyim, qalxım. Hamı kimi asant, hamı kimi deyəndə bəziləri kimi asant gəlməmişəm mən. Rəqqasəliyimi daha tez ata bilərdim, amma atmırdım. Çünki rəqqasəliyimdən qazandığım pulla mahnılar alırdım özümə, aranjovkaları elətdirirdim, klipləri çəkdirirdim. Düz bir il mən havayı oxuyurdum hər yerdə. Gedib yalvarırdım ki, mən səhnəyə çıxım da qoy oxuyum, pul istəmirəm sizdən. Yarım saat qoyun oxuyum. Şov biznesin sərt zərbələrini alan Sevdanın üzünü bugün ailəsi güldürür. Allah mənə çox yaxşı həyat yoldaşı verib və mələk kimi də bir övlad verib mənə, çox şükür. Həkim mənə ailə quracağım vaxt mənim uşağım olmayacaqdı. Yəni belə bir diaqnoz qoydum. Azərbaycanda elə bir həkim, banitsa qoymadım. Türkiyəyə getdim, Moskvaya getdim, çox müalicələr aldım. Hara getdimsə eyni diaqnoz qoyuldu. 4 aydan sonra ailə qurdum. Ailə qurduğum gündə Allah Taala mənə övlad veribmiş. Sevda Sanəliyeva ailə həyatı qurub ana olandan sonra bütün olaylara baxış bucaqlarını dəyişib. Qaldı ki iddialara bunun üçün açıqlama yetərli deyil. Kimin hansı işlərə imza atacağını və necə yadda qalacağını zaman göstərəcək. Bir vaxtlar Əlikram Bayramovun mahnılarını oxuyan, Amerikada yaşayan həm yerlimiz Rahim, indi də İzzət Seyidcanın mahnılarına üst tutub. Bu hava o havadan deyil, bu xəbərin hələ çoxsu aparacağı gözlənilir. Elza Seyidcahan yenə öz ampluasında. Onlara bir şirlə vururam ki, gecəllənmədən ayrılsınlar. Yaxşı şirlə, yaxşı şirlə. Siz də gülməli alır, yaza bilmirsiniz. Seyidcahandan daha bir qadağa. Mənim şəkilimi ora həkk etməsinlər. Özümdən qat-qat aşağı səviyyədə olan insanları qaldırmışam, yuxarı başımın üstündə gəzdirmişəm. Mutludur hər kəs, tək məndən başqa sənsiz. Gözlərim qapıda, amma yerim boşdur sənsiz. Hər zaman deməyə sözü, danışmağa mövzusu olan əməkdar artist Elza Seyidcahan oturduğu yerdə işə düşdü. Gah yazdığı şeirlər, gah da parodiya xəbərləri ilə adı manşetlərdə hallanan Elza bu dəfə mahnı oğurluğu ilə gündəmə gəldi. Onun tənha mahnısını Amerikada yaşayan həmyerlimiz Rahim Şəhriyari icazəsiz ifa elədi. Bu Rahim o Rahimdir ki, Əlikram Bayramovun da mahnılarını dədə malı kimi bir-bir oxuyub. Yenə, yenə yar sənə gəldim, sənin adına yaz çiçəyim canım mənim. Yenə, yenə yar səni sevdim, bir baxışa, bir gülüşə, bir görüşə istətəm. Yenə, yenə yar səni sevdim, sənin adına vurulmuşam canım mənim. Haqqın insanın yiyəndə istər-istəməz insan özündə olmaz. Amerikada bir nəfər var, Rəhim Şəhriyari, bu musiqini ifa edir və deyir ki, bu musiqi mənim musiqimdir. Necə kövrəlmişəm sənsiz baxşan, yadıma düşmüsən sən, oh, yenə bu gecə. Sənsiz bilməmişəm baharı, qışı, yalıb qalimə. Sevincə görüşəm, gözümün yaşı, həsrətin o yavrı, sənə gəl.
Hiç aranjman da etmeyeyim, eynən mənim aranjmanımda və öz üstünə oxuyub. Mahnıları oxuyandan sonra icazə almaq haqda düşünən Şəhriyari, Əlikramın ardınca Elzanın ürəyini yumuşaltmağa çalışıb. Bu yaxınlıqda eşitmişəm ki, Elza xanım məndən inciyib. Elza xanım, sizə incimək yaraşmır. İranlılar copyright qanununda deyirlər, hüquq müəllifə qanununda deyirlər. Biz yəni sevə-sevə dünyanın hər bir musiqisini xoşumuz gəlsə, oxuya bilərik. Xahiş edirəm sizdən ki, əslində rahat olmayın. Mən sizin mahnınızı sevib və sevə-sevə oxumuşam. Və adınızı da yazmışam. Ola bilər YouTube-da mahnı qoyurlar. Təqsiri bizdə deyil. Biz özümüz CD-mizə, yəni öz əlimizdə olan CD-yə zaminuq. Yəni o CD-dədə də sevə-sevə yazmışıq ki, Elza xanım Seyid Cahanındır bu mahnı. Bəs görəsən Seyid Cahan Akyanın o tayındakı həmkarı ilə necə razılığa gələcək? Məhkəmə qapısı döymək fikrindədir, yoxsa qanarar tələb eləmək? Ya da deyəcək ki, ay Rahim, mahnı sənə peşkeşdi. Əlbəttə, niyə tələb etməyək ki? Çünki Amerikada belədir ki, onlar harada oxuyurlarsa onun qanarlarını alırlar. Bundan başqa da Elza xanımın musiqilərinə icazə verərsə, mən oxuyaram. Əlbəttə ki, indi biz onunla anlaşılmalar aparacağıq ki, əgər oxuyursa, bundan sonra bizə də bir qanarar. Çünki Amerikada belədir. Bəziləri baxsın, Rəhim Şəhriyaridən ibrət götürsünlər. Zaman olub ki, mən heç müğənnilik etməyəndə bəstəkar kimi mən bunları yaşamışam. Yəni, efirin qarşısında otururdum, təmənnasız musiqi verirdim müğənniyə, müğənni oxuyurdu. Bundan alqışlar qazanırdı özünə, bundan özünə zinət əşyaları alırdı, hər şey alırdı, amma bir dənə bəstəkarın adını çəkmirdi. Nəinki gəlib bəstəkarın bir qapısını döyüb ona bir balaca məbləğ versin ki, mən sənin mahnından bu ruzunu qazanmışam, bəlkə bir problemin var sənin. Hətta nəinki soruşma, heç bəstəkar ona soruşsa da ki, mənə kömək et, bəstəkara kömək etməz. Deyəcəkləri bitib tükənməyən Elza, sən demə tək Rahim Şəhriyaridən yox, elə sevimli həmkarı Mətanət İskəndərlidən də yaman inciydi. Bax, elə Mətanət xanım buradadır, mən ondan inciyəm. Sözün düzün niyə görə? Mahnıya pul verir, mahnını alır, mahnını gözəl ifa edib, amma mahnını oxumur, kompleksə düşüb, Svidenyada bunu nəsə narazı qalıb Svidenyada. Mən də deyirəm, yox, sənə elə gəlir. Mahnını 5000 manata. Amma satmadım, o qədər ödədi. Mahnı da bir, hər zaman deyirəm ki, bəxti açılan qızlar kimidir. Elə qız var ki, eybəcərdir, elə oxunur, maşallah, elə ərə gedir, xoşbəxt olur. Elə də qız var ki, elə gözəldir, amma bəxti yoxdur da bunun. Elza mahnı mövzusunu bitirib, keçdi şeir cəbhəsinə. Şeirlər nə şeirlər? Yazdıqları gecə-gündüz müzakirə olunan Seyid Cahan bu haqda da susmadı. Tənqid öz yerində, məsələ təhqirə gələndə isə Seyid Cahan barmaq da yelləyə bilir. Bir şeirim var idi, yaz bayramı. Orada mən şeirdə yazmışdım ki, qoyun olum. Onlar yazıblar, Ezo Seyid Cahan yazıb ki, qoyun olum. Dedim, axır, mən belə sizə mən belə söz deməmişəm, qoyun olum. Dedim, Ezo xanım, mexaniki səhv olum. Dedim, siz bir dəfə mexaniki səhv edirsiniz, bunu da sizdən istinadən başqa saytlar götürdülər. İndi biz hansını inandıra bilərik ki, bu Elza Seyid Cahanın şeiri deyil. Bu yaxınlarda əzizim, pəslü güldür, axar sular bulanmaz mı? Instagram səhifəmdə onu paylaşdım. Altdan yazıblar ki, Elza xanım, siz şeiri yazmayın da, siz də gülməli alır, yaza bilmirsiniz. O mənim qəzəlim deyil. Mənim adımdan da çox anonim şeirlər yazıb atırlar. Öz şəkillərini, öz adlarına çıxartsınlar. Mənim şəkilimi ora həkk etməsinlər. İkincisi, ikincisi, üçüncüsü, dördüncüsü, beşincisi, altıncısı, yeddincisi mənim üçün bir möcüzədir. Axtardığım həqiqətdir, izlədiyim nəhayətdir, itirdiyim kifayətdir. Təhqir heç kəsə etmirəm, heç bir zaman da yol vermərəm ki, kimsə məni təhqir etsin. Heç vaxt balaca milçəyin də xətrinə dəyməmişəm. Hər zaman əksinə özümdən qat-qat aşağı səviyyədə olan insanları qaldırmışam, yuxarı başımın üstündə gəzdirmişəm. Amma görürəm ki, yox, bundan bəzi insanlar ayaqları yer alır, sui istifadə edirlər, başları gicəllənir. Mən də onlara bir şillə vururam ki, gicəllənmədən ayılsınlar. Yaxşı şillə, yaxşı şillə.
Mən sevinirəm müzakirə olunsun. O zaman qorxaram ki, müzakirə olunca mənim evimizə çıxacaq. Mən müzakirə olunca da mən pöhrənirəm, gül kimi açılıram. Ya vəlvələdən, ya zəlzələdən adının hallanmağına etirazı olmayan Seyid Cahan, reklama ehtiyacının olmadığını desə də, müzakirələr də ürəyincədir. İstənilən müzakirədə qılıncını sıyırıb meydana atılmağa hazırdır. Hər halda onun buna haqqı da çatır. Çünki boşuna hayküy salanlardan fərqli olaraq, Elzanın dili də var, dilçəyi də. İndi görəcəyiniz insan məşhur deyil, amma bir məşhurun anasıdır. Oğlum oxumağa başlayanda elə bildim başına hava gəlib deyən İbrahim Borçalının anası İbrahim haqqında heç yerdə eşitmədiklərinizi Star Life-a danışdı. Bizi bizdən çox, qarşılıqsız sevdiyinə inandığımız tək insan. Neçə yaşında olursaq olaq, bizə uşaqlığımızı xatırladan varlıq. Hansı yaşda və kim olursaq olaq, onun yanında sadəcə övlad olduğumuz anamız. Bəli, Star Life bu həftədən etibarən yeni rubrikaya start verir. Məşhurlar və onların anaları. Məqsəd onların analarını nümayiş etdirmək deyil. Məqsəd bir yerdə özlərini ulduz, bir yerdə müğənni, bir yerdə güya sadə bir insan kimi nümayiş etdirən bəzi məşhurları yaxından tanımaqdır. Çünki kimin necə biri olduğunu özündən daha yaxşı anaları bilir. Odur ki, göydə ay kimi par-par parıldayan ulduzların görünməyən tərəflərini Star Life-ın analar rubrikasında görün. Hazırsızsa başlayaq. Döydüyümüz ilk qapı, qarşımızda görünən ilk səmimi ana isə əvvəl 12 uşağın ən arzu olunmazı olub, indi isə ən çox sevilənlə çevrilən məşhur müğənni İbrahim Borçalının anası oldu. Sən demə bizim tanıdığımız İbrahim bu İbrahim deyilmiş. Mən həmişə deyim, indi düzdür anam qonaq gəlib bura. Hər ildə bir gəlib bir ay zorla saxlayırıq. Elə 2 günə geri vətənə aparıram, dura bilmirəm. Mən hər gedib nəsəm bir həftə, 3 gün evdə də qalanda gecə gəlib mən neçə evə gəlsəm, saat 1-də də gəlsəm məni oxalayacaq başımı yuxuya verib tam o uşaqlıqdakı kimi. Mən də onu öyrəşmişəm. Yəni har dedənə deyirəm, bizdə ana demirəm, mən bizdə anaya nənə deyirik. Dedim nənə mana iyi gəlsin məni oxalasın. Ana dedi ürəyimə yanar odlar saçıldı. İndi Bakıdan vurub Rusiyadan çıxan, oradan da Gürcüstan yolunu su yoluna çevirən İbrahimin müğənnilik sevdası az qalıb ki, başına dərd açsın. Dərddən nə dərd olsa yaxşıdır. Mən o vaxtı təzə mahnı yazanda, biznesdən sonra da elə bir ki, məndə uğursuzluq oldu, mahnı yazandı, mənim yanımda qorxurdu deməyə. Qızlara deyirmiş ki, bu nə deyir, bu mahnı yazıram, deyir, bəstələyirəm, deyir, bu birdən başına hava gələr bunu. Görürəm ki, çox oxuyur, maraqlanır, deyirəm, birdən vergi verirlər uşağın başı pozular. Başı pozular. Qorxurdum da, nəzir qoyurdum. Paltarını götürmürdüm oradan ki, iliyirdim. Çox rüsətə qaçırdı. Yox, hər kəs ön saxlamışıq, vermişik həmişə. Atası biraz var olub, pullu olub, hamısını da oxudub, hamısına diplom verib. Bakıda, Sumqayıtda həmişə gətirib uşaqları oxudub, gəlib getmişəm mən. Yoxsa? Elə bir ki, bir uşaq böyütmüşəm, 12 uşağı. Hər kəsün yaxşı, yoldaşımın imkanı var idi. Agronom idi, qalxozda qəsdir idi, hörməti var idi. Qazanırdı, mən də oxudurdum.
Sağlayın. Yaxşı ki İbrahim uşaqlıqdakı ərköyünlüyünü indiki şov biznesə daşıya bilməyib. Yoxsa əjdahaların içərisində o ərköyünlük ona baha başa gələrdi. Telefonunuz var? Telefonumuz da var. Yox, sizin özünüzün telefonunuz var. Mən başarmıram uşaqlara. Yani, elə bildim WhatsApp'da da yazır. Siz İbrahim'a bir... uşaqlar oxuyur, uşaqlar deyir mənə. Yox, kardeş oğlanları deyir qoş, o da qoşur səs yolluyur. O da dilləmci onları. Telefonu gətir bura. Adanalım, nə qayrıdan gəl övümüzə. Ay gəlin, mənim uşağıma yaxşı bax. Uşaqlara yaxşı bax, öpürəm. Ay suyu, qaqıyı. İbrahim'i. O belə, yani belə səslər yollayar. Elə bilirsiniz, oxunan hər ana mahnısı onların ürəyinə yağ kimi yayılır. İbrahim'in ana mahnısını eşidən Nərgiz anamız heç də sevincindən qanad açıb uçmayıb. Əksinə etiraz eləyib. Mən mahnı ritmik olanda o ana mənə layilədir. Orada ikinci kuplet var ki, o, bir anlıq qaytara biləydim. Anamın əlindən öpəydim. Həmən verişdən həmişə də baxır Xəzər TV-nin bütün öncələr bizim gün proqram zad var idi. Həmişə səhərlər mən zəng edib baxırdı. Sonra bir də gördüm zəng edir ki, o mahnı nə oxumusan? Ay bala, mən ki sağam. Gördüm, öz üstünə götürüb dedim, onu sən oxumamışam. Biznesdir, başqalarının analarını oxumuşam. Bir anlıq qaytara bilərdim. Anamın əlindən öpəydim. Belə şey, mənzəli şeylər olur. Ananızın ürəyinizdən gələn, amma da başqalarının anası üçün oxuyur. Öz ananız üçün ürəyinizdən gələn bir mahnı oxuyur. Hansını şey eləyirəm dədir? Anam, anam, anam mənim. Ay canımı, yanam mənim. Ay anam, anam, anam mənim. Hamdan göyçək, anam mənim. Sağ ol, ay qalı, sağ ol. Ana, neçə nəvəniz var? Sayın bilirsiniz, cümə 12 uşağın yadda saxlamaq olar. Bu nəvələr nəticələr heç olmasa sayı yadınızda qalır. Yo, 56 nəvə. 56 nəvə, bilmirəm nə var, hesablamaq lazımdır. Rusiyyətə də var, Rusiyyətə də nəvələrim var. Yaşayanlar, nəvələr, nəticə də var. Nəticə də var, kötücə. Nəvələrim var. Kötücə də var. Kötücə də var. Üzüyünüz var. Bu nədir? Nişan üzüyüdür, yoxsa nəsi belə? Elə. Sizin üçün əzizdir, görün barmağınızdadır. Kimə deyilib onu sizə? Özümündür də. Özün almış, ha? İbrahim heç olmasa alıb gətirir, nəsə bu Rusiyada olur da. Yox, nə olur, alsan da qızlar addadır, heç saxlamır. Addadır, hə? Bunu mənə Zöhrə alıb. Zöhrə qızınızın adıdır? Hə, gəlinim, gəlinim alıb, hə. Yoldaşım alıb. Çox idəlimdə bunu öz aldı, yadigər. Nişan üzüyünüz qadırır? Yox. Yoxsa olmaq belə şey yoxuydu. Hamısını qızlara çıxartdırdı. Nə deyirəm? Qızıl dişlər. İndi modda öylə. Bəs bu İbrahim üçün niyə bir diş çıxartdırmamışsınız o vaxt? Öz dost deyirsiniz ki, çox istəmişəm. Niyə sənə medal verdim, qızıl medal? Nərgiz anamıza bu səmimi etiraflarına görə təşəkkür eləyirik. Amma bununla bitmir. Çünki Star Life analar rubrikası ilə hələ çox məşhurları analarının dilindən sizə tanıdacaq. Bir zamanlar qonşudan qal modala deyib klip çəkdirmək üstündə bir-biri ilə yarışa çıxan bizim şov əhlinin son zamanlardakı tənbəlliyinin qıfılını Elçin Cəfərov açdı. Yeni çəkdirdiyi kliplə. Elçin Cəfərovun sözü var. Sözüm ona. Sözünü ona deyən Elçin Cəfərov nəhayət ki, ürəyindəkiləri dilinə gətirdi. Sözüm ona. O. Cəfərov subaylığın son mahnısına imza atıb kamera qarşısına keçdi. Sözünü ona klip vasitəsilə də demək fikrindədir. Qətiyyən həyatımdan əlaqəsi yoxdur. Sadəcə sözünü çatdırmaq istəyən bir insanın hekayəsi mi deyim, bax belə bir şeydir. Keçmişindən qalanları bağışladım, nə bilim, unutdum hər şeyi. Belə öz-özünə deyinir, sonra deyir ki, sözüm onadır yəni ki. Bağışladım keçmişindən qalanları, susturardım bilə-bilə səbəbini məndən soranları. Mahnının musiqisi mənə aiddir, sözləri Azər Şirinə aiddir, aranjman 3 nəfər eləyir.
Yani özüm de varım orada. Bağışladım geçmişinden kalanları, susturardım bile bile sebebini menden soranlar. Bütün məğzi sözlerini anladır demək olar ki. Düz ərsə gətirmək çətin oldu. Biz dekoru, o səhnəciyi qurmağa görə 3 gün çalışdıq. Çox insanlarla işləyə bilərəm, mənə elə gəlir ki, amma mənə hər şeydən öncə keyfiyyət lazımdır. O insanla işləyərəm ki, o insan mənə keyfiyyətli musiqi versin, mahnı versin, mən də qarşılığında o mahnı tamamlayacaq bir klip verim. Görəsən Elçin aprelin 25-i toy gününə gələcək həyat yoldaşı üçün özəl mahnı yazacaq ya yox? Vaxt elə tez gəlib keçir ki, biraz çatdırmaq məsələləri. Gördü ya, gözmü. Bu bir sürpriz olsun. Amma Allah qoysa bir şey olsun, işlər var. İşlər var. Hə, yəni maraqlı bir iş ortaya çıxardacaq. O da həm iş, həm şəxsi məsələ. Yəni belə maraqlı bir şey çıxacaq ortaya. Love story. Daha açıqladım da nədir. Hə. Cəlalla birgə, yəni bu işi işləmişik. O tamam başqa bir şeydir. O mənim həyatımla bağlı. Nağıldır. Sadəcə nağıldır. Bəs görəsən Elçin toyunu idarə eləməyi kimə həvalə eləyəcək? Bu qədər çalçaq rəhli arasında kim oxuyacaq, kim oynayacaq? Əslində qınamışam bəzi məqamlarda, həm də qınamamışam. Niyə? Çünki adam o qədər özün artıq bu etapa gəlib çıxanda görürsən ki, biraz çatdıra bilmirsən bəzi şeyləri. Amma çox diqqətli olmaq lazımdır. Yəni dostlarımda görmüşəm, məsələn, incəyən adamlar olur. Bağışladım keçmişindən qalanları, susturardım bilə-bilə səbəbini məndən soranları. Ola bilər ki, yəni fanatlar, ola bilər ki, bəzi məqamda fikirləşsinlər ki, ay bu evləndi filan, daha uzaqlaşar. Amma o cüzi ola bilər. Çünki İnsanı birinci fanatlar seçəndə onun ifasını seçirlər. İfası gözəl olmayandan sonra çox gözəl olsun, yəni çox yaraşıqlı olsun, bu heç bir şeyə xeyir eləmir. Bu iş ayrıdır, o başqa məsələdir. Ona görə də işi davam elətdirmək lazımdır. İndi daha çox davam elətdirmək lazımdır. Bəlkə ikinci nəfəs olar. Bəli. İkinci bir nəfəs olar. Daha dəstək olar. Toy qabağı işi xırtdəyəcən olan müğənni tezliklə həyatının ən önəmli addımını atacaq. Sağ əli barmağı boş qalanların başına. İllərdir tələbələr yetişdirən rəqqasə Fatimə bayram həftəsində yetirmələrini də ətrafına toplayıb sevənlərinə konsert hədiyə etdi. Şov nümayəndələri də öz ifaları ilə Novruz sevinclərinə biraz da rəng qatdı. İllərdir rəqs meydanında külüng vuran, qabağa getdikcə özünə 5 dost, 3 düşmən qazanan, həmkarları ilə davadalaşıb bol olan rəqqasə Fatimə Novruz bayramı ərəfəsində əsil dəmdəsgah düzənlədi. Tələbələrini, dostlarını başına yığıb konsert təşkil elədi. Çox enerji, çox əsəb, çox belə deyim də ürəyimin daxilin o sirlərini bu konsertə qoymuşam. Bu günləri mən hiss etdim ki, mənim uşaqlarım Banu rəqs məktəbinin gözəl uşaqları böyük bir məsuliyyətlə rəqslərini təqdim etdilər. Oxuyan oxudu, oynayan oynadı. Qonaqlar imkan tapıb səbəbkara tərif də söylədilər. Fatimənin adı Qarışqadır. O qarışqa kimi xanımdır. Gözümüzün qabağında, bir-birimizin gözümüzün qabağında gəlib bu uğura sahib nail olmuşam. Qonağım yaşadığım şəhərdə gəzirəm sən qəzən küçələrdə. Balacaları görəndə insan ancaq ən sevincli hisslər keçirdə bilər, ən xoşbəxt hissləri keçirdə bilər. Mənim
arzum olub ki, hər zaman qızım onun yanına geçsin. Amma bu uşaqda həvəs yoxdur deyə Fatiha deyir ki, Şəbiş gəlsin, gəlsin. Fatiha çox istedadlı qızdır. Yəni onun nailiyyətləri hər zaman uğurlu olur, işləri uğurlu olur. Ona görə də ona can sağlığı arzulayıram. Harada olsan ona gələrəm, sevməsən də yenə sevərəm. Böyük böyük layihələr artıq imza atır, çox sağ olsun, o gün olsun qiymətini versinlər. Hər kəs bir kənara, Fatiha mənim üçün bir kənara, o dərəcədə çox sevdiyim bir insandır. Baxmayaraq ki, ağır vaxtlar, günlər keçirdiyim vaxtlardır. Amma Fatiha yox deyə bilməzdim, yataqdan durdum, gəldim. Hamısı peşəkar, maşallah, çox qəşəng, çox gözəldir, oynayırlar və mənim borcum idi, bir dost kimi gəlmə, dəstək olum. Fatimənin bu xoş gününü anası Səkinə xanım sevinç gözyaşlarına boğularaq izlədi. Mənim anam mənim kimi deyir ki, övləyi dağılır. Mama, ağlama, söz verin. Konsertə dəvətli olan şo əhlinin bəziləri rəqqasənin üzünü ağ eləsələr də, Fatimənin gözünü yolda qoyanlar da oldu. Bu konsertdə mən daha da bildim ki, məni kim çox istəyir və kim çox istəmir. Var olsunlar. İnşallah, düşünürəm ki, bu bizim axırıncı konsertimizdir. Bilmirəm nə oldu, amma istəməzdim yəni onlara qarşı kin saxlayayım və əsəbləşim. Bilsiz, bayram vaxtında həm çəkilişlər, həm konsertlər çox olduğuna görə heç küsmürəm onlardan. İşləri avand olsun. İnşallah, gələn konsertdə gələrlər nə olar? Beləcə Fatimə yetirmələri ilə birgə maraqlı bir işə imza atdı. Bununla da meydandakı yerini bir daha təsdiqləmiş oldu. Bayram həftəsində nə yaxından, nə uzaqdan Amerikadan qonaqlarımız oldu. Gəldilər, oxudular, oynadılar, gəzdilər, yeməklərimizdən nuş elədilər və müsbət əhval-ruhiyyə ilə getdilər. Bizə qalan isə onların bu səfərindən maraqlı məqamlar oldu. The Exchange qrupu Azərbaycanda. Hi, Starlife! Amerikalı ulduzların konsertində Azərbaycan avazı. Bütün musiqi alətlərindən, xüsusi səs effektlərindən imtina eləyən Amerikanın məşhur The Exchange pop qrupu Naxçıvan Biləsuvar və Lənkəranın ardınca Bakıdakı sevənlərinə möhtəşəm bir konsert gecəsi yaşatdı. ABŞ Səfirliyinin Mədəniyyət və Təhsil İşləri Müşavirə Proqramları üzrə mütəxəssisi Amy Peterson səfirliyin dəstəyi ilə niyə məhz bu qrupun təşrif buyurduğunu belə əsaslandırdı. Onlar bir Amerikalı pop qrupudur, amma adi pop qrup deyil, çünki onlar akapella oxuyurlar. Onlar ancaq öz səslə oxuyurlar və pop muzikidir və onlar da Amerikanın müxtəlifliyi təmsil edirlər. Evet.
Qarşılayıb yola saldığımız bütün xarici qonaqlar kimi, qrup üzvləri də cəmi bir neçə gündür ki, Azərbaycanda olmaqlarına baxmayaraq, ölkəmiz haqqında elə ağız dolusu danışdılar ki, öz vətənimizə bir daha aşiq olduq. Onu deməliyəm ki, həqiqətən də mən Azərbaycanlılara, Azərbaycana mənə göstərdikləri çox isti, çox sıcaq olan münasibətə görə Azərbaycanın bir neçə güşəsinə səfər etmişdik və həqiqətən də hər şey çox valeyedicidir. Həm Azərbaycanın çox gözəl olan yeməyi, ləziz təamları, Azərbaycanın insanları, eyni zamanda Azərbaycanlılar tərəfindən göstərilən qonaqpərvərlik, hava, hər bir şey çox gözəl idi. Düşünürəm ki, bizim bəxtimiz gətirib ki, biz bura gəlmişik. The Exchange-in konserti sürprizsiz də ötüşmədi. Sürprizdə nə olsa yaxşıdır. Xarici musiqilər arasında gözlənilmədən eşidilən doğma səs, doğma ifa. Bu axşam konsert əsnasında biz Azərbaycan musiqiçiləri ilə də eyni zamanda bir növ belə deyək ki, birgə şəkildə, müştərək şəkildə ifalar edəcək. Azərbaycana gəlməmişdən öncə gözəl ifaçı Rəşid Beybudovun repertuarından olan bir mahnını biz oxumağı planlaşdırırıq artıq qeyd etdiyim kimi. Və həqiqətən də onun səsi çox gözəl, çox valehedicidir. Gəldikdən sonra çox gözəl dünya üzrə tanınmış Müslim Maqamayev kimi möhtəşəm bir ifaçı barədə eşitdik. Həqiqətən də hiss elədim ki, onların səsi o qədər dolğun, onların səsləri o qədər güclüdür ki, məni çox valeh etdi onların səsləri. Azərbaycanın özünü, musiqisini, sənətkarlarını yüksək qiymətləndirən amerikalı qonaqların öz fərqli ifaları da alqışsız ötüşmədi. Azərbaycanda bizim tamaşaçılar tamamilə müxtəlif olan təbəqələrdən olan insanlar idi və həqiqətən də bu insanlar çox gözəl təəssüratlar bağışladı bizə və düşünürəm ki, bu bizim xatirimizdə qalacaq və evimizə Amerika Birləşmiş Ştatlarına dönərkən sadəcə olaraq öz dostlarımıza, öz ailələrimizə, sevdiklərimizə Azərbaycana gedib Azərbaycana səfər etməyi tövsiyə edəcək. Beləcə ölkəmiz daha bir xarici qonağı bəhbəhlə qarşılayıb yola saldı. The Exchange qrupunun üzvləri Christopher Diaz, Jamal Moore, Richard Stigner, Alfredo Austin və Aaron Spielberg Azərbaycanı, Bakı pərəstişkarlarını hələ çox xatırlayacaqlar. Həmişə zirvədə, həmişə medallar və kuboklar arasında gördüyümüz dünya çempionlarımız Novruz bayramı münasibəti ilə tam fərqli tərzdə tamaşaçılar qarşısına çıxdılar. Milli geyimdə, fərqli fotosessiyada. İdman ulduzlarımız ilk dəfə olaraq çox maraqlı layihədə bir araya gəldilər. Lapa ola, indi mən şahım, belə çıxır. Şah İsmail. Lap yaxşı. Həm təşrif olundu, mən bəyənmişəm. Çox maraqlı oldu, indi tamaşaçılar üçün də maraqlı olacaq. Yəqin məni o obrazda görmək, nəyəm, çox maraqlı bir layihədir. Allah köməkiz olsun, kimin ki əziyyəti var. Allah. Tanıdınız mənəm, papaqdan zatda. Bu boyda papaq, bu boyda paltar nətər gəzib. Valla, yaraşıya bu... Amma gözəl geyimdir, qəşən tikilir. Elə yəni, özümü zatən köynək işlərdən hiss edirdim, indi lafı konkret olaraq oturmuşam bu qiymə. Həqiqətən, belə deyim, rahat, normal. Yaxşıdır, ürəyimcədir, bəli, yəni açıqı burada bir çox, seçim böyümüydü, böyüydü burada. Qədim şah qiymləri, nə bilim. Kral qeyimləri, mən sizdəki milli qeyim seçdim. Bəli, əlbət, həmşəkim.
İlk dəfə idi ki, belə milli bir geyimdə geyindim. Buna görə də bu layihəni təşkil edən insanlara çox sağ olun bildirirəm ki, məni dəvət elədi. Həqiqətən də maraqlı bir layihə idi. Novruz bayramı ərəfəsi Novruz və İgidlər adlanan layihə gerçəkləşdi. Modelyer Aygül Mahmudovaya məxsus milli geyimlərdə fotokameralar önünə keçən idmançılarımızın fotosessiyasından eksklüziv görüntülər Star Life-da. Mən xalqımıza Novruz bayramı münasibəti ilə təbrik edirəm. Bol-bol ruzi arzulayıram. İkincisi də biz bu layihəni mənə təqdim edəndə çox sevindim. Və burada bizim idmançılarımız, dünya səviyyəli idmançılarımız mənim milli kolleksiyamı nümayiş elətdirdilər. Və çox sevindim, doğrudan da çox gözəl bir layihə alındı. Mən bu layihənin qrim üzrə rəssamıyam. Mənə xoşdur bu layihədə işləmək. Yəni, sənətçilərin milli geyimdə çox görüblər, amma idmançılarımızı bu geyimdə heç kim görməyib. Fotoqraf Asif Bəşirovun sözlərinə görə, o, Novruzun gözəl ənənələrindən ilhamlanıb. Novruz deyəndə milli adət-ənənə, milli dəyərlərimiz ilk ağla gəlir və burada ən çox da idmançıları da orada vurğulamaq olar. Bizə belə qərar gəldi ki, bu layihəni, bu bayramı idmançıların dilinlə fərqli bir obraza, belə deyək də, idmançıları həm obraza salmış ola bilək. Onu nəzərə almaq lazımdır ki, bu bəlli bir yarışlardan dolayı bəzi idmançılarımız bu layihədə iştirak edə bilmədi. Gələn idmançılara hamıya təşəkkür edirik layihəmizi dəyər verdilər, gəldilər. Hamı bütün idmançılara təşəkkür edirəm. Bu maraqlı layihənin gerçəkləşməsində aktyor Qurban Məsimovun prodüser kimi əməyi var. İdeya, yəni çox maraqlı bir ideyadır. İdeya müəllifi Asif Bəşirovdur, yəni gözəl fotoqrafımız. Yəni, bilmirəm, onun bacardığı sənətlər çoxdur. Maraqlı bir təklif elədi və düşündük ki, bu işi təşkil edək və alınsın. Və idmançılarımızla işləmək bizə qürur verir. Çünki layihənin adını düşündük ki, eləyə İgidlər və Novruz. Bildiyiniz kimi, müasir İgidlərimiz elə bizim idmançılardır. Ona görə də idmançıların arasında, yəni bu İgidlərin arasında xanımlarımız da var, deyir, aslanın erkəyi dişisi olmaz. Bəs görəsən, ölkəmizi yüksək səviyyədə təmsil eləyib bayrağımızı ucaldan idmançılarımız üçün fotokamera qarşısına keçmək çətin olmadı ki, məşhurluq və ulduzluq havası onlara da sirayət eləyib ya yox? Əlbəttə ki, başqa ola bilməz. İdmançılar da Azərbaycanda maşallah idmançılar çoxdur, həm də hamısı ulduzdur. Yox, lambiçka hesab eləmiz. Biz də ulduz deyirik, biz də sadəcə bir idmançıyıq, Azərbaycanın bayrağını uca tuturuq, çalışırıq ki, bundan sonra da yüksəklərdə tutaq. Onu qıraqdan baxan deyə bilər, yəni biz özümüzdə heç vaxt ulduz deməyimiz düzgün deyil. Siz onu içib daxildən hiss edirsiniz. Daxildən hiss eləmək yetər. Bunu ətrafa yəni bir uza verməmək də olar. Hər halda hiss eləyirəm. Güzelləndirə bilər? Olur, amma hamısının yox. Məsələ mənim yox. Çox adamı dəyişdirə bilər. Olur, hərdən olur. Elə insanlar var ki, məsələn, birdən-birə görmədiyi şeyi görəndə bir az çətin olur. Sonra yuxarıdan aşağıya baxmaq da bir az çətin olur. Amma mənə elə gəlir ki, çalışmaq lazımdır ki, elə nə tər var, elə də olmaq lazımdır. Məşhurluq gücləndirə bilər. Deməzdim, açığı, mən belə deyək, efirə əvvəl-əvvəl çıxanda 2005-ci ildən televiziya sahəsində başlamışam çalışmağa, layihələrləməyə. Əvvəl-əvvəl müəyyən qədər biraz kompleks dəryatlar olurdu, daha sonra yəni, bu kimi şey olmayıb və açığı deyim ki, efirlərdə mütəmadə olmağıma baxmayaraq buna bir normal bir şey baxıram mən və ulduzluq həqiqətə sözün, deyirlər ulduzluq xəstəliyi, ulduz xəstəliyi, sözün həqiqə mənasında özünü belə aparan insanlara mən xəstə kimi baxıram. O insandan asılıdır, bəli.
Hər halda var. Nə deyirik, idman ulduzlarımız bundan sonra da şöhrətlərinə şöhrət, qələbələrinə qələbə qatsınlar. Novruzumuz ölkəmiz igidlərsiz olmasın. Belə, ümid edirik ki, darıxmadınız. Verilişimizə baxa bilməyənlər şənbə günü saat 10:20-də təkrarını izləyə bilərlər. Sonda geyimə görə Liza Butikə təşəkkürlər. Gələn cüməyədək. Hələlik.